Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanalda izləyicilərimiz. Yeni bir məlumat təqdim edirik. Xırdalan şəhərində Heydər Parkının qarşısında Abşeron City yaşayış kompleksində 2 otaqlı bir mənzil təqdim edirik. Dördüncü mərtəbədə yerləşir, orta blokdur, orta mərtəbə. Çok güzel bir kompleksdir. Burada böyle bir santer kovşak var. Burada böyle bir mətbəxi var. Abşeron City yaşayış kompleksindədir. Güzel bir kompleksdir. Geniş həyəti var. Yeraltı dayanacağı var. Ümumi sahəsi 64 kvadratdır. Burada belə bir balkon var. Belə bir balkon var. Bu mənzilin qiyməti 78.500 manata satışa çıxıbdır. Burada isə belə bir qonaq otağı var. Gözəl bir mənzildir, gözəl də bir kompleksdə yerləşir. Tam Prospekt yolun kənarında, Heydər Parkının qarşısında. Gözəl bir mənzildir. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.